говорят, танки не буксуют, не застряют, бля. Bütün qış boyu Ukrayna ilə sərhəddə ağır zirehli texnika yığan Rusiya buzlar əridikcə çətin vəziyyətə düşür. Belə ki, buzlu havalarda sərhəddə gətirilmiş tanklar buzlar əridikcə bataqlığa çevrilən ərazilərdə batıb qalır. Qeyd edək ki, Rusiya-Ukrayna böhranı daha da dərinləşməkdə davam edir. Avropa İttifaqı üzv ölkələrin, eləcə də Amerika Birləşmiş Ştatları vətəndaşlarını təcili Ukraynanı tərk etmələri barədə xəbərdarlıq edib. Чуть-чуть не доехали. Вот это да. Танки грязи, говорят, не боятся. О, они позарылись все. Говорят, один сломался в поле, все остальные начали объезжать и позастревали, а тот починился и уехал. Вон откапывает. Палатка у них. Охренеть. Все сели. Он продолжает, экскаватор их откапывает. Вон их сколько. А он вообще БМП стоит на заправке. Так что, воевать собрались, блядь, вояки сраные.